Gördüyünüz Samsung markalı paltar yuyandır. Sizə bir dənə məlumat verəcəm. Deməli, Samsung markalı paltar yuyanlarla adnarazı baklarla, şuruplu bakların fərqi nədir? Bu dəqiqə onu izah edəcəm. Diqqətlə axıra qədər baxın. Normalda paltar yuyan alanda, təzə alanda da gərək çalışasan şuruplu bak alasan. Adnarazılar biraz çətin yığılır. Amma bizim üçün bu asan yığılır. Yəni yeganə servis bizimkidir. Burada bu şurupla adnarazının fərqi yoxdur. Amma yenə də sizə görə deyirəm. Belə də ki, diqqətlə axıra qədər baxın, izah edirəm. Bu Samsung markalı paltar yuyan müştərinin şikayəti o idi ki, səs eləyir, uğultu. Pakenikləri dağılmışdı, yığıldı, hazırdır. Bu hazırdır. Baxın. Bunlarda nədir? Bak sökülür, şurupla görürsünüz, açılır, yığılır öz içində işin. Amma adnarazı baklar isə şurupu yoxdur, kəsilib yığılmalıdır. Bunu çox qədim zamanlarda ustalar hələ də şurupla, kleylə tikir eləyirlər. Bizdə amma öz aparatı var. İndi göstərəcəm, diqqətlə baxın. Yəni bizdə necə yığılır, indi onu göstərirəm. Diqqətlə baxın, göstərirəm. Bu gördüyünüz adnarazılı Beko Arçelik'in barabanı. Gördüyünüz kimi bunun ortasında artıq şurup yoxdur. Hamı buradan kəsir və ya qabaqdan kəsir, kleylə, şurupla bərkidirlər. O artıq yəni ki, keyfiyyətli və yaxşı iş saymıram artıq mən. O çox köhnə versiyada qaldı. Artıq yenilənmiş versiyada belədir. Ortadan kəsilir, öz aparatı ilə tikilir, müştəriyə təhvil verilir. Bu işi ustalar üçün də görürəm. Kim istəsin nömrəm səhifədə var. Zəng eləsin, desin qardaşım, mən bunu neçəyə düzəldəcəksən, mən ustayam, gətirəcəm sənin yanına düzəldəcəksən mənim üçün. Bəli, bu işləri də görürük. Gördüyünüz kimi kəsilib yığılıb artıq hazır vəziyyətdə. Səsinə də baxın. Çiçək kimi, saat kimi hazır. Yəni bu yeni üsuldur. Bunu ölkədə çox adam eləyə bilmir. 2 nəfər ola bilər maksimum. Biri mənəm, digər ikincini tanımıram hələ ki. Yəni deyirlər var ortalıqda, amma da həmin adam yoxdur. Kim istəsə adnarazı baklarını belə yığıb verə bilərəm onlara. Müştərilər də istəsə yığarıq, çünki bu daha möhkəm, daha keyfiyyətli, daha düzgün işdir mənə görə.